Python proqramlaşdırma dilində aşağıdakı tipdə bir kod verilmişdir. Bu kodun ekrana çıxaracağı son qiyməti müəyyən edin. Gördüyünüz kimi bir xətti alqoritmimiz var. Sırasıyla baxaq. A bərabərdir, dırnaq içində 5. Yəni ki, sətir tipində 5. Yəni mətn tipindədir bu. Daha sonra baxıram. B bərabərdir, int a. Yəni ki, integer funksiyasından istifadə olunub. Integer neyinir? Tam ədədə keçirir. Hər hansı bir tipdən məlumatı veriləni tam ədədə keçirmək üçün istifadə edilir. Neynəlmişəm deməli? Mətn tipindəki a-nı tam ədədə keçirmişəm. Yəni dırnaqlardan azad eləmişəm. Sadəcə 5 yazmışam. Daha sonra C bərabərdir, str b. Yəni ki, stringə çevirən bir funksiyadan istifadə olunub burada. Tam ədədi götürüb, yenidən stringə çevirib, yəni ki, dırnaq içində yazırıq. Daha sonra D dəyişəndə mənimsədərkən C-ni 4-ə vururuq. C-ni 4-ə vurmaq, yəni mətn tipini tam ədədə vurmaq nə deməkdir? Yəni onu 4 dəfə ardıcıl yazacağam mən. Baxın, burada 5-ni etmişəm. Mətn tipi nədir? Mən onu 4 dəfə ardıcıl yazıram. Baxın, dırnaq içərisində 5-ni elədim. 4 dəfə ardıcıl şəkildə yazdım. Daha sonra da bunu etmişəm. D-ni çap eləmişəm. D-nin kəmiyyəti nədir bizdə? 4 dənə arda 5 mətn tipində. Və baxıram variantlardan A variantını götürürəm.